Qız Atası serialı başladı. Bax, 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 bax. Qızlara səhər onların qrupuna SMS göndərirəm axı səhər ki, görün mamasının quzuları nə edir. İlk, bax, cavab gəldi Mədişdən. Səhər tezdən deyir oyanmışam ama qəşək səhər yeməyə vermişəm Səbuşa, işə yola salmışam işə. Görürsən ki? Mən başa düşməm ümumiyyətlə, iş bunlar nəyə deyirlər? Papam Ployla özlərinə ev tikirlər. Buna da işləmək deyirlər. Hə, yaxşı dedin amma. İşləməyən dişləməz. Eləmi, Ayvidadi? İşə getmək lazımdır. İşə. Mama, Çingiz oyada bilmədimi? Da nə vaxt oyanır, oynar, bir şey saxlayarsan ona. Əlim yandı. Canım, yazıq Çingizdə o qədər işləyir, o qədər işləyir ki, yuxudan oyana bilmir, yorğunluqdan. Harada işləyir, abalım? Ay, baba, sənin də ki, heç nədən xəbərin yoxdur. Bəs bilmirsən ki, Çingiz bəy bu evin baş kürəkən işləyir? Bura bax, ay qız. Səni tıxıyaram gəldiyin samolyota abratını charter reysdən yola salaram, ha? Az ildə bu evdə Çingizin günün qarı eləyən biri də bu tərəfdən çıxdı. Görmürsən? Elə sənin ucbaşından da sənin kimi deyir hamı, o da yığışıb getmək istəyir Parisə. İstəyirdi, dedim, yavaş, ağzını yandıracaqsa. Sən buna bax, sən bunu... Yox, yox, bir dənə dişlə bir dadı. Qoy onu, bax buna. Yox, yox, ye, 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 məni sən, nətər yanı. Yox, yox, yox. Yandıdır da, işlərim yox. Ləzzətlidir, sağ ol. Of, deyirəm ki, bax, dındırın gəldi. Bax, bu səbiş olacaq. Mamasının ürəyi, qızlarımın karalevası. Yazıb ki, Ali ki, İşə yola saldım mı? Deyir, sən papanı necə deyir yola salırsa, öpdüm deyir yanaqlarına yola saldım mamasının. Neynəsin? Yazıq bilir ki, elə yola salmasa, qaynanası tez qaça-qaça gələcək üstümcə şikayət eləməyə. Ay, şikayət məktublarına baxan Nərmin xanım. Aa, sən nənəmək, nə vaxtda? Ay, vidadi, haçansa Tahirə xanım şikayət eləyir səbişdən. Heç vaxt. Yox, yox. Tahirə xanım hər xırda söhbəti böyüdən adam deyil, bala. Mənim o qadına xüsus söhbətim var. Bilinçiklərim yandı, bilinçiklərim. Həyatım, sabahın xeyir. Dur, gözlərimi aç, bax bura. Sən neynəmirsən, Səbirşəm? Sən neynədin? Gör, mən necə oyatdıyı, bütün günüm indi qara olacaqdı. Neynəmirsən sən? Səhər yemək hazırlamışam da sənə özün öz əllərim. Səbişa, bəs sən demirsən ki, qapıdan içəri girəndə birdən ayağın büdürəyər, birdən ayağın sürüşər. Gələrsən təpəsi üstə yerə. Canım sən, yaxın. Qabları birdən sındırasan, o ceyizlərin qalar şikəst. Yox, narahat olma, hayatım. Alı yemək və yunuş olsun. Səbişa...
Ona görə demirəm. Həmişə ki, mən sənə yeməyi gətirmirdim. İndi səni belə bu halda gördüm, həyəcanlandım. Özümdən asılı olmadı. Bilirəm, Alik. İşləyən adam çox yorulur. Ümumiyyətlə, iş adamı yorur da. Hə, baba, gəldim mən deyənə. Bax, indi məni başa düşərsən. Başa düşürəm səni. Elə biz də padruqalarımdan qərara gəlmişik ki, uşaqlarımızı da götürək, gedək xaricdə qəşəng istirahət eləyə, yorğunluq canımızdan çıxsın. Yoxsa belə alınmıraq. Yorğun olursan da. Bəs nə? İşin gərginliyi olur adamın üstündə. Götür bunu. Patlosu götür buradan. Taxta yağlı içəyə gətirməzlər. Götür, qoy onu qırağa. Duraram adam balası kimi gedib stolda oturub yerəm. Qoy onu o tərəfə. Alik, mən sənin pulunla getmirdim ha istirahətə. Öz qazandığım pulla gedirəm istirahətə. İncidi mən? Yox, pis yuxu görmüşəm, ona görə bir agresivliyəm. Deyib yox, keçər yuxular. O stəkandakını verir kim? Hara pardın oldu, Sabirşah, sən nənəmə ha? Başıva Alik. Bir gözdə gör nə deyir də, həmişə özümü yandırıram. Ara yerdə yuxuma haram qatdı. Ay, vidadi. Nə bişirin bugün axşama, hə? Qarnımız da başımıza bəl oldu. Amma, deyən. Yaxşı çəkilmiş ətim var. Düyülü, naməli. Yaxşı da dolmalı kələm var. Kələm dolması eləyim, hə? Nazım, nəsə mənim köluma piti düşübək. Teniş uzundur. Sən gərək tikə ət alasan. Canım sənə sənin noxud alasan, şabalı da alasan, onları bişirincə, soyunca. Hələ heyvasını demirəm, saxsın qabını demirəm, o gün düşünəlim. Ay, Nazı, elə kələm dolması bişir. Ay, sağ ol. Kələm dolması deyirəm elə nərmiş də Moskvaya qayıtmamışdan. Elə yeyər yaxşı-yaxşı isti-isti. Anasının xörəkləri üçün darıq. Nərmiş demiş, bu qız nə vaxt qayıdır Moskvaya? Deyirəm, birdən əri ilə dalaşıb elib gəlmiş olar bilmərik, ha. Niyə dalaşır? Sən də elə qırdın çatın qızı. Buy, əri bir-iki günə gəlib aparacaq. Söz eləmə bacıların kimi. Əşə, əri bu boyda yolu nəyə gəlir? Mən bugün uçuram Moskviyə, Sərgiyə. Denən hazırlaşın, onunla götürüm, gedim. Nədər yan uçursan, Sərgiyə uçursan? Sərgiyə uçursan nədir? Moskva nədir? Bu, haradan çıxdı? Ay, Nazı, neçə vaxt sənə demirəm, Moskviyə, Sərgiyə getməliyəm. Onu da nə yaparsan, əri gələcək də, sən nə yaparsan ki? Bunu götürdüm, bunu götürdüm, əsas şeydəki üstündədir. Deyə, mən getdim, aynı önümü hazırla. Əsas şey. Əşi, deyən görümə, əsas şey qalsın bir kənaraya, əsas. Burada qalıb, nərmiş, mən nərmişi nətər eləyəcəm. Bunu mən nətər gizlədəcəm, az sənin canın yanmasın, qız gəldi, bu da mənə bəl oldu. Mən dolma pişirəcəkdim, deyəsəm.